sosial himayəyə ehtiyacı olanlara mənzillər təqdim olunub. İyulun 2-sində Sədərək rayonunda bir şəhid ailəsinə, sağlamlıq imkanları məhdud 2 Azərbaycan vətən müharibəsi iştirakçısına və Çernobıl Atom Elektrik Stansiyasında baş vermiş qəzanın aradan qaldırılmasında iştirak edən bir nəfərə yeni mənzillər təqdim olunub. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Nicat Babayev tədbirdə çıxış edib. Hörmətli sədr, sizin rəhbərliyinizlə Muxtar Respublikada Azərbaycanın ərazi bütövlüyünün müdafiəsi zamanı sağlam imkanları məhdudlaşmış şəxslərin və şəhid ailələrin mənzil məşhur şəraitinin yaxşılaşdırılması, onlara mini avtomobillərinin verilməsi və tibbi xidmətlərin göstərilməsi diqqət mərkəzində saxlanılır. Bu kateqoriyalı şəxslərə verilən sosial müavinət və təqaüdlər vaxtında ödənilir. 2019-cu ilin ötən dövründə müvafiq kateqoriyalı 363 nəfərin bərpa mərkəzlərində müalicələri təşkil edilmiş, 150 şəxsə sanatoriya və müalicə pansionatlarına göndəriş verilmiş, 208 nəfərə texniki reabilitasiya vasitələri təqdim edilmiş, 69 nəfərə protez ortopedik xidmət, 245 nəfərə evlərində, 8 nəfərə ahıllar evində sosial məşət xidməti göstərilmişdir. 8 ailəyə mənzillər, 8 nəfərə mini avtomobili təqdim olunmuş, sağlam imkanların məhdud şəxslərin təhsili və sosial reabilitasiyası üzrə tədbirlər davam etdirilmişdir. Həyata keçirilən tədbirlərin davamı olaraq bu gün Sədərək rayonunda istifadəyə verilən 48 mənzilli yaşayış binasında bir şəhid ailəsinə, 2 sağlam imkanları məhdud Azərbaycan vətən müharibəsi iştirakçısına və Çernobıl Atom Elektrik Stansiyasında baş vermiş qəzanın aradan qaldırılmasında iştirak edən bir nəfərə yeni mənzillərin təqdim olunması bu kateqoriyada olan şəxslərə göstərilən dövlət qayğısının növbəti ifadəsidir. Hörmətli sədr, şəhid ailələrinə və sağlam imkanları məhdud şəxslərə göstərilən diqqətə və qayğıya görə sizə dərin minnətdarlığımızı bildirir və əmin edirik ki, əhalinin sosial müdafiəsi sahəsində qarşıya qoyulan vəzifə və təşkilatların icrasında daha səylə çalışacağıq. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov mənzillə təmin olanları təbrik edib, onlara rahat və firavan həyat arzulayıb, mənzillərin orderlərini təqdim edib. Mənzillə təmin olunan şəhid anası Dilbər Hüseynova, Çernobıl Atom Elektrik Stansiyasında baş vermiş qəzanın aradan qaldırılmasında iştirak edən Qəzənfər Həmzəyev, Azərbaycan Vətən Müharibəsi veteranları Rəhim Salmanov və Ramazan Adnayev göstərilən qayğıya görə müharibə veteranları və şəhid ailələri adından Ali Məclisin sədrinə minnətdarlıq ediblər. Sizin sədrinə hər gəlişiniz bizim üçün bayramdır. Cənab sədr, biz veteran və şəhid ailələri olaraq dövlətimizin diqqət və qayğısını hər an, hər zaman öz üzərimizdə hiss edirik. Cənab sədr, bir daha öz adından, ailəm adından, bütün sədrəklər adından, şəhid və veteranlar ailələri adından sizə dərin minnətdarlığımızı bildiririk. Bizə o gözəl, yaraşıqlı mənzillərə görə sizə dərin minnətdarlığımızı bildiririk. Allah sizə uzun ömür versin, Allah sizin canınızı sağ eləsin, Allah sizi qorusun. Hər biri 3 otaqdan ibarət olan mənzillər tam təmir olunub, istilik sistemi quraşdırılıb. Azərbaycan Vətən Müharibəsi veteranları Ramazan Adnayevin və Rəhim Salmanovun ailə üzvləri Mahirə Adnayeva və Güllü Salmanova minnətdarlıq ediblər. Mən sizə minnətdarlığımı bildirirəm. Çox sağ olun. Biz həmişə dövlətin qayğısını hiss etmişik. Bu ikinci sevinci bizə bəxş edibsiniz. 2013-cü ildə yoldaşımı maşından təmin edibsiniz, indi də evlə. Allah sizdən razı olsun, Allah canınızı sağ eləsin. Həmişə Azərbaycanın bayrağı yüksəklərdə dalğalansın, siz də həmişə yüksəklərdə olasınız. Allah sizi qorusun, balalarınızı qorusun, Allah sizi sevindirsin ki, bu gün bu sevinci bizə yaşatdır. Allah razı olsun.